Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Ağzafa rayonunun Tatlı kəndində qaz sızması nəticəsində fərdi evdə partlayış olub. Biri uşaq olmaqla 6 nəfər xəsarət alıb. Reportun Qərb Bürosunun məlumatına görə fərdi evdə baş vermiş partlayış nəticəsində 1976-cı il təvəllüdlü Həsənov Əli Hüseyn Fazil oğlu, 1985-ci il təvəllüdlü Rızayeva İradə Zakir qızı, 2009-cu il təvəllüdlü Rızayeva Soma Emin qızı, 2002-ci il təvəllüdlü Məmmədli Məryəm Ramin qızı, 1995-ci il təvəllüdlü Qasımlı Soldoz Ramiz qızı və 2 yaşlı oğlan uşağı xəsarət alıblar. Zərər çəkənlər xəstəxanaya aparılıb, onlardan 3-ü ambulator yardım aldıqdan sonra evə buraxılıb. Digərlərinin vəziyyəti isə ağır və orta ağır qiymətləndirilir, faktla bağlı araşdırma aparılır.